Resulullah buyurur, bu ayda böyüklərinizə vüqarlı tutun, böyüklərinizə ehtiram göstərin, kiçiklərinizə neyin? Rəhmət, mərhəmət göstərin, rəhm eləyin. Allahın qoyduğu bir sünnə var. Rəhm etməyənə rəhm olunmaz. Bu Allahın sünnəsidir. İnsan bu aləmdə rəhm edirsə, qiyamətdə ona da rəhm olunacaq. Hətta bəzi hədislərimizdə var ki, buyurulur ki, qiyamətin günündə soruşulacaq, sən heç olmasa bir sərçəyə rəhm etmisənmi insan? Bugün gəlib o əzabı görüb Allahın rəhmətini diləyir sənə. Bir sərçəyə bir rəhm etmisənmi sən heç? Yəni rəhmət bu qədər mühüm məsələdir ki, əgər bir sərçəyə rəhm eləyibsə, Allah onun nəsə işi ucu var ki, rəhm etsin ona, mərhəmət göstərsin ona. Əmir əl-Möminin əleyhissalamdan çox gözəl bir kəlamdır ki, bu da həyatda rəhmət xüsusiyyətinin, sifətinin qarşılıqlı olmasını göstərir. Əmir əl-Mömin əleyhissalam buyurur ki, özündən aşağıya rəhm et ki, səndən yuxarı sənə rəhm etsin. Biri sənə qarşı səhv eləyəndə, onun səhvini sənin Allah qarşısında etdiyin səhvinə müqayisə elə. Sənə qarşı günah eləyəndə, onun günahını sənin Rəbbinə etdiyin günahına müqayisə elə. Onun sənə, sənin rəhmətinə, mərhəmətinə ehtiyacını sənin Allahın rəhmətinə olan ehtiyacı ilə müqayisə elə. Gör hansı böyükdür. Bizim səhvimiz, Allah qarşısında səhvimiz, hansısa bir insanın bizim qarşımızda etdiyi səhv, bizə etdiyi səhvdən daha böyükdür. Birinin bizə qarşı günah etməsi, bizim Allah'a qarşısında günah etməmiz daha böyükdür. Birinin bizim mərhəmətimizə möhtac olması, bizim Allahın rəhmətinə möhtac olmağımızla müqayisə eləsə, bizim ehtiyacımız daha böyükdür. Ona görə də nə etməliyik? Başqalarının səhvini əfv etməliyik. Başqalarının günahını bağışlamalıyıq. Başqalarına qarşı mərhəmətli olmalıyıq ki, Allah da bizə mərhəmətli olsun. Allahın verdiyi izzət-i cəlalına, sonsuz rəhmətinə biz günahkar qullarını öz mərhəmətindən binəsib etməsin inşallah.